Bravo'da 27 fevral 5 Mart tarihlerində sudan ucuz, ottan ateşli təkliflər. 180 gramlık Eti Azikto şokoladlı keks 1 manat 97 qəpik. 1 kilogram Bounty, Mars, Snickers, Twix, Milky Way mini şokolad çeşidləri 15 manat 97 qəpik. 1 kilogram Nuts mini şokolad 11 manat 97 qəpik. Əla təkliflər üçün Bravo doğru seçir.